akşamdan akşama başladı. MTV'de akşam şovu. Mikail'ın teklifatında akşamdan akşama. Çok dolandım bir şikar yoktur yok. Sen ne beslersen bu terlanın nebati rozu şeyen. Ben bu dağı çok dolandım bir şikar yoktur yok. Ezim bir demen çalın bir demen. Cavan olmam bir yerde ben azm ağlamazdım. Azm ağlamazdım, gülerdim, ağlamazdım. Bilsem ki senin vefan buymuş, sana bel bağlamazdım. Aman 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 aman. Ay aman aman aman, yar aman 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 aman, ay ay ay, dilber telin damı yoktur könlümün aramı. Dilber telin damı yoktur könlümün aramı. Sen ki tevdim değildin, yar neçin açtın yaramı durunam. Sen haralsan sormam, ben buralarda durmam. Gider insan esmer yarım, gelsin üstte durmam. Gider insan
sen esmer yarım, gel sinem üstte durmam, yarasan durmam, yarasan durmam. Kestim diye yok, of vallah derdim bile yok. Karpuz kestim diye yok, vallah derdim bile yok. Karımının barış uşan gönlün aydın diye yok doğru yar. Sen haralısan sormam, ben buralarda durmam. Yarım gel sinem üstte durmam, gider insan esmer yarım, gel sinem üstte durmam, sen durmam, sen durmam. Respublikanın emektar artisti Cabir Abdullayev, değerli sənətkar, hoş gəlmisiniz, səhva gətirmisiniz. Mikail, çox şadam bugün yenidən sizin bu gözəl verilişinizdəyik, bu baxımlı verilişinizdəyik. Mənim özüm də evdə olanda həmişə sizin verilişinizə oturub təşəkkürlər baxıram. Həqiqətən sizin komandanıza uğurlar arzulayıram. Xamis qardaşıma, sənə minnətdarlığımı bildirirəm Mikail. Sən həmişə yaxşı sənətkarları, yaxşı ifaçıları həmişə dəvət eləmişsiniz. Yəni həmişə bu səhnədə, sizin bu verilişinizdə həmişə milli musiqimiz öndə olub. Mən ona görə sizin kanalın rəhbərliyi başda olmaqla hamıza təşəkkür eləyirəm. Həm də ona görə təşəkkür eləyirəm ki, bu günlərin məni tələbələrimlə bir yerdə dəvət eləmişsiniz. Təbii ki, bu da çox böyük bir diqqətdir Azərbaycan musiqisinə, muğamına. Siz tərəfdən, sizin kanal tərəfdən olan böyük bir diqqətdir ki, biz bunu hamımız böyük qiymətləndiririk. Mən şəxsən öz adımdan təşəkkürümü bildirirəm bütün muğam sevərlərin adından ki, bizim tələbələrin bəli, yeni nəsil xadimləri. Yeni nəsil, yəni bunların ilk addımlarıdır. Mən də çalışıram ki, həmişə bunlara dəstək olum. Bir amalım var, bir fikrim var ki, musiqimiz əldən ələ keçdikcə ehtibarlı əllərdə olsun, bəli, yaxşı əllərdə olsun. Yəni, biz də müəllimlərimizdən öyrənmişik. Allah Arif müəllimin canını sağ eləsin. Amin. Öz sənətkarımızın Arif müəllimin şərəfinə bir alqış gəlsin. O böyük üstadımızın, biz hamımız onun evladları, nəvələriyik. Bax, burada əyləşənlər, mən öz tələbələrimi də. Çünki Arif müəllim mənim üstadım olub. Allah ona can sağlığı versin. Onun heç vaxtı musiqimizdən, muğamımızdan əski eləməsin. Çünki Arif müəllimin o sambalı var. Bəli. Stun, stundur da, muğamımızın stunlarından biridir. Allah ona can sağlığı versin. Mən bütün tələbələr adından Arif müəllimə can sağlığı arzulayıram. Və biz də müəllimlərimizin ənənələrini yerinə yetiririk və çalışırıq ki, özümüz də tələbələrlə öyrətdikcə, özümüz də öyrənək. Hərdən görürsən ki, o müəyyən muğamlarda ifa olunanda, muğam keçəndə ya hansısa bir repertuar düzəldəndə, görürsən tələbələrə birdən acığım tutur. Yəni, deyirəm ki, bu boğazı belə eləmə, başqa cür elə. Yəni, o kimin üçündür? Yəni, bunlar üçündür. Yəni, bizim musiqimiz üçündür. Bəli. Ona görə də mənim də tələbim, mənim tələbələrimdən odur ki, gözəl oxusunlar. Və mən bunların həmişə bir valideynləri kimi, bunların böyükləri kimi, bunların arxasındayım. Tək oxumaqda yox. Və həmişə də, Mikail, söhbətimiz də olur ki, mən həmişə deyirəm ki, insan olun. Birinci insan olmaq lazımdır. İstəyirsən xanəndə ol, istəyirsən... Bu vəhdət təşkil eləmərdir də. Yəni, şəxsiyyət kimi yetişmək lazımdır. Biz ən azından Arif Babayevi gözümüzün qabağına gətirməliyik həmməşə. Çünki bizə bir örnək olmalıdır ki, bax, belə olmaq lazımdır. İnsanlar arasında, bax, belə hörmət qazanmaq, belə şəxsiyyət olmaq lazımdır. Mən
Yenə də tələbələrimə uğurlar arzulayıram və onların hər bir ifasında mənim ürəyim dağ boyda olur. Eşk olsun, bəli. Uğurlar tələbələrinizə. Cabir müəllim, bir daha xoş gəlmisiniz. Dəyərli sənətkarımız xüsusi qeyd etdi ki, bu yenidən, bu ikinci dəfədir. Bəli, bəli. İkinci dəfədir. Tələbələrinizlə gəlirsiniz. Burada indi yeni tələbələr də var. Getdikcə hələ ordumuz çoxalır bizim, şükür Allah. Biz bu işə Maşallah. Başlamışıq böyük ürəklə. Mən də tələbələrimə deyirəm ki, hamımız əl-ələ verək. Hamımız əl-ələ verək ki, musiqimizi biraz da qabağa aparaq, biraz da çox öyrənək, biraz da dərinliyə gedə bilək. Bəli. Yəni musiqi muğam elə bir janrdır ki, muğamda hər bir şey şərtdir. Adicə geyimdən tutmuş oturmaq, durmaq, səhnədə davranış, səhnədə dayanmaq və o seçdiyin repertuardan belə. Yəni çox böyük şərtlər var burada. Mən onu həmişə tələbələrimə tövsiyə görürəm ki, bax belə olmaq lazımdır. Bəli, və tələbələrinizi belə deyək, təqdim edək bir-bir. Siz özünüz təqdim edin. Hə, bax elə buradan Nərmin Adgözəlova keçən dəfə də verilişdə. Bəli, ötən verilişdə Nərmin gözəl ifa etmişdi. Səsi var, Nərminə də çox böyük nəfər deyirlər, inamım var ki, Nərmin də çox gözəl bir xanəndə olacaq inşallah. İnşallah. Yəni mən istədiyim kimi. Dünya balamızda bizə bizim ən kiçik son beşiyimizdir. Dünya gəl bura. Neçə yaşın var sənin? Gəl bircə dəqiqə. Aha, gəl özüm. Neçə yaşın var? 11 yaşım var, Allah sağlasın. Hə. Bəli, Cabir müəllim, buyurun. Dünya balamız da yeni qoşulub bizə. Sadiq müəllim sağ olsun, gətirib. Hə, bizimlə artıq bir yerdədir. Hə. Sadiqin vasitəsi ilə gəlib. Hə, Sadiqin vasitəsi ilə gəlib. Sadiq də əziyyəti olub onun üstündə. Amma indi də Sadiq də dedi ki, müəllim, elə hamımız sənin yanındayıq. Hə, dünya balamız da biz indən belə harda olsa o da bizim yanımızda olacaq. Çox gözəl bir istedadı var. İndi özünüz görəsiniz. Bəli, mütləq şəkildə elə dinləyəcəyik. İlk olaraq tələbələrinizə elə mən istəyirəm dünyanı dinləyək. Hə? Az sonra təqdim edirəm. Hə, az sonra onları da təqdim edirəm. Yox, söyləyin, təqdim edin. Yox, ax, bəlkə oxuduqca təqdim edirəm. Hələ ki zamana görə söyləyirəm ki, təqdim edin. Fidan, Aydan iki bacıdırlar. Fidan, Aydan. Hə, yəni onlar da çox gözəl səsləri var. Onlara da çox böyük ümidim var. Yəni tələbim var həm də ki oxuduqları muğamları, təsnifləri bir-birindən yaxşı oxumalıdırlar. Getdikcə muğamları da hamısını öyrənməlidirlər və repertuarları da geniş olmalıdır. Sadiq də çox istedadlı oğlandı. Keçən dəfə də görmüşəm. Bəli. Bəli. Görüşmüşük. Çox hər tərəfli bir ürəyim istəyən bir həmin səsinin o avazında olan o xırdalıqları, həmin özünün bir yaxşı bu sinifdə, bizim sinifdə həm də insan olmaq lazımdır. Yəni mən ona da önəm verirəm. Çünki başqa adam bizim sinif yanımızda ola bilməz. Əlbəttə. Çox gözəl oğlandı. Həqiqətən çox istəyirəm Sadiqi də. Əliş də çox istedadlı bir ifaçıdır. Hə. Əliş də hər şeyin yerini bilən, gözəl səs tembiri var, gözəl xırdalığı var. Əlişdən də çox yaxşı ifalar gözləyirəm inşallah. Yəni müəllim kimi də həmişə bunların yanındayam. Nə bir çətinlikləri olsa, heç yəni oxumağa aid olmayan. Yenə də mən bunlardan oxumaqdan kənar. Bəli, bir dost qismində, bir böyük qismində. Bizim aramızda da çox böyük xətir hörmət var Mikail. Yəni tələbələrim də məni öz o qədər çox istəyirlər. Mən də onları çox istəyirəm. Yəni biz belə bir-birimizi çox istəməsək, bir-birimizə dəyər verməsək, heç vaxtın heç bir nailiyyətə nail ola bilmərik. Əlbəttə. Burada tərif də var, tənbeh də var, dostluq da var, böyüklük də var və bizim dünya balamızın da ifası da var ki, axşamdan axşama Mikaylə proqramında səslənəcək, amma reklamlardan dərhal sonra, o ki, ekrana balacada yaxın əyləşin, reklamlardan dərhal sonra vurğuladığım kimi dünyanın dünya boyda bir ifası səslənəcək. Reklamlar. Bye.
Maşallah, maşallah. Allah saxlasın. Ne güzel, ne güzel. 11 yaşında. Evet. Ama sesin güzelliğine bak. Maşallah. Sesin temizliğini. Alnından nefsini. Alkışlayaq. Allah saxlasın. Allah saxlasın. Yani uşağın... Gel buraya, gel buraya. De, dur burada. Gel. Heç vaxt bu verişi yadından çıxartma ki... Sən büyünlərin imtihanın idi burada. Böyük bir imtihanın idi. İlk bu... dəfə idi de efirdə. Hə. İlk dəfə. Bəli. Birinci dəfədir efirdədir. Yəni bu son 5 ifalarımızdan da çox gözəl ifalar gözləyirəm. Gördün necə ustalığınla orada çok, bir çok, manəndə o... müxalif elədi. Bir də hə. Axırda da elə bir pərdəni tutdu ki, o pərdəyə hər adam gəlib çıxa bilmir ha. Bəli. Alqışlayaq. Alqışlayırıq indi belə belə deyək də, baxanlar da var ki, yəni bu yaşda deyirlər, yəni əyləş, əyləş, gözəl bala, qiftə eləyənlər və arzu eləyənlər də oldu ki, şaş mənim səsimdə, arada elə olsun. Dünyaya baxanlar, bizim gözəl balaca evlatlarımız da yəqin ki, sənətə gələn də olacaq, həvəslənir. Əlbəttə ki, həvəslənirlər, ilhamlanırlar, baxırlar və müğənni olmaq, xanəndə olmaq istəyə görə nə qədər çox balalarımızda var ki, və neçə də oxuyursan? Mikrofonla. 5-də oxuyur. 5-ci sinifdə oxuyursan, dərslərini də yaxşı oxuyursan. Elədimi? Dərslərini də yaxşı oxuyursan, həm də yaxşı oxuyursan. Valla. İnşallah hələ bundan da yaxşı oxuyacaq. Və yaxşı oxuyanlar da bilirlər ki, Oyalın çox keyfiyyətli məktəb ləvazimatları var ki, mən hər dəfə vurğuluyuram, hazırda da yenə qeyd edirəm ki, Oyalın təqdim etdiyi bizim balalara dəftərlər və üzərində Azərbaycanın işğaldan azad olunmuş torpaqlarının həm adı var, həm də içərisində, bax, Şuşa yazılıbsa, içərisində Şuşa haqqında da məlumat var, orada olan abidələr haqqında və işğaldan azad olunma tarixi. Vərəqə toxunuşda dərhal hiss olunur ki, oyaldır, oyal keyfiyyəti var və damalar bir-birinin üzərinə düşür ki, hə, dünya, gözlərin yorulmasın bizim baraların. Dərs yazarkən, çünki damalar ayrı-ayrı olanda, bu təbii ki, oyala aidiyyəti yoxdur, baraca göz yorulur. Amma damaların hər biri bir-birinin üzərindədir ki, baralarımızın gözü yorulmasın. Eyni zamanda rəsim albomunda vurgulayacağım ki, rəsim albomunun elə içərisində, üz qabığının içərisində bir nümunə var rəsim çəkmək üçün ki, bizim şagirdlər baxsınlar, nümunə götürsünlər. Eyni zamanda vərəq o qədər qalındır və keyfiyyətlidir ki, nə qədər yağlı flamastır olursa olsun, rəsim çəkərkən onun digər səhifəsində, yəni arxa tərəfində onun əksi görünməyəcək. Və qayçıları mən xüsusi vurğulayacağım. Oyalın təqdim etdiyi qayçılar nə qədər qalın kağız olursa olsun, asanlığından kəsə bilir. Amma barmağa heç bir ziyanı dəyməz. Elə bizim balalarımızı düşünən oyal var olsun söyləyirik. Digər sponsorumuz DSP. DSP bilirsiniz ki, bir dünya brendidir və DSP-dən təqdim olunan elektrik məişət avadanlıqları çox yüksək keyfiyyətdədir ki, bugün DSP Azərbaycandadır. Paytaxtımız Bakı şəhərində Sədərək Ticarət Mərkəzi, Şirniyyat Bazarı sıra 19-un girişi, mağaza 162-163. DSP-də nələr var? Elektrik məişət avadanlıqına nə aiddirsə, hər birini söylədiyim kimi keyfiyyətlə və zəmanətlə əldə edə bilərsiniz. DSP.Azərbaycan Instagram səhifəsi də var ki, daxil olub. Orada daha da geniş məlumat ala biləcəksiniz. 070-777-0303 nömrəsi aktivdir. Təşəkkürlər DSP-yə. Digər təşəkkürüm Mahir Mebel salonundadır ki, Sabirabad rayonu İdarəliyə bir ünvanında yerləşən Mahir Mebel salonundan bir-birindən gözəl, keyfiyyətli və xüsusi dizaynla hazırlanmış mebelləri, divan kresto dəstərini əldə edə bilərsə 050-634-88-09 nömrəsi aktivdir. Təşəkkürlərimiz bu qədər. Təbii ki, usta hazırda söyləyəcək ki, hansı tələbəsindən bir növbəti bir ifanı dinləyək. İfanı elə mən Əlişdən istəyirəm. Əliş, gəl. Əliş, bəli. Sanıram eşkinin adıyla
seni öldürmen hemdem sanıram. Eşkinin oduyla alovlanıram. Gece de gündüz de seni anıram. Gece de gündüz de seni anıram. Çıkma rüyadımdan kara gözlerin. Şirin söhbetlerin, şirin sözlerin. Çıkma rüyadına kara gözlerin, şirin söhbetlerin, şirin sözlerin. Sen benim kölümdeyim, baş bir umut sen. Sen benim kölümdeyim, baş bir umut sen. Ah ben neyleyerem, ah ben neyleyerem, beni sen umut sen. Vefalı yoldaş, bilmirəm yetindim bu qorxu təlaş. Atar mı yoldaşım vefalı yoldaş? Bu ömür yollarından ağa çapta baş. Bu ömür yollarından ağa çapta baş. Yenə də birlikdən olacağıq biz. Qoşa vuracaqdı ürəklər. Koşa vuracaktı yüreğler. Sen benim kölümdeyim, baş bir umut sen. Beni tenha koymayan yaman çağım diyor. Göz yaşım kölümeyen dert ortağım Ali. Çok sağ ol. Çok sağ ol. Buyur eyleş ve Cabir Bəlim ben biraz yarı zarafat belə söylədim ki əlişi ben tədbirlərdə yani eşənliklərində görürəm. Ümumiyyətlə müəyyən qadağalarınız olur mu ki eşənliklərində daha çox repertuar baxımından? Çox vacib məsələdir. Çox sağ ol. Gözəl sual verdin. Repertuar çox şeyi həll eləyir. Məsələn, sizin bax bu verilişinizdə məsəl üçün deyirəm. Tutaq ki, tələbələr hamısı gözəl repertuarları fikirləşir. Məsələn, əlişi deyirəm, məsələn, biz zəif repertuar seçsə, məsələn, o qədər tutarlı olmayacaq. O uca onun minusudur.
ki, amma, yani bəli. Bəli, həmişə mən deyirəm ki, amma siz məsləhət edirsiniz. Məsləhət eləyirəm, bəli. Elə mahnını da mən məsləhət elədim ki, onu oxu. Ki bu möhür vura bilər. Bəli, orada həmin mahnının özü gözəldir. Belə Hasan mahnı da deyil elə o. Amma səsinə də uyğundur. Səsini də göstərdi, zəngüləsini də göstərdi. Sanki bir dəstgah muğamı oxudu. Yəni ən manəndə müxalif, zil manəndə müxalif hissəsi zavul seyyahda. Yəni göstərdi ki, səsim də var, bəli. Yəni bu çox vacib məsələdir. Yəni qısa da olsa orada qısa göstərə konkret, çünki ora səs lazımdır o pərdəni tutmağa. Yəni Əliş burada həmin mahnısı ilə ifa elədi insanların belə deyək ki, yəni bir balaca mahnı kimi də belə ritmik mahnıdır. Bəli. Həm onun içində də həm də ki muğamını göstərdi, səsini göstərdi. Səsini göstərə bildi. Bəli. Bəli. Və digər tələbələrinizdən ifaları eşidəcəyik, amma bir sualım da var ki, ünvanlayacağım. Heç olur mu ki, yəni tələbələriniz kifayət qədər peşəkar ifa etsin, amma sonra təbii ki, istisnalar var, bu tələbələrə aid deyil. Belə el dilində deyəcəm də cızıqdan çıxsın. Cızıq... Və sonra siz ondan imtina edəsiniz ki, artıq ümumiyyətlə sən heç yerdə demə ki, mənim tələbəmsən. Çox gözəl sual verirsən. Alqışlayıram səni. Həqiqətən bilirsən, çünki bu aləmin içindəsən, ki, sən ümumiyyətlə hər tərəfli bir insansan. Mən səni elə tanıyıram. Tamaşaçılarımız da bilsinlər həqiqətən. Elələri də var təbii ki. Üzr istəyirəm tamaşaçılardan, belə laf belə loru dində deyəcəm ki, belə nankor insanlar nankor var. Bəli, çünki müəllimin əziyyəti çox böyükdür. Bax, özləri desinlər, hər bir muğamda, hər bir Vasif mənim sinifimdə bir yerdə müşahidçidir Vasif. Tazə, o Vasif bəli. Görür ki, mən nə qədər orada bunları başa salam. Bir boğazı, bir elə olur ki, 10 dəfə göstərirəm. Bəzi tələbələri deyirəm. Ha, eləsi var ki, məsələn, qavrayana qədər. Qavrayana qədər. Çox əziyyət çoxdur. Valla, neçə dəfələrlə olur ki, sinifdə mənim halım dəyişib. Təzqim qalxıb 180-da. Keçən dəfə bir yerdə tələbələr də oradaydılar. Yəni, bu birbaşa mənim sağlamlığıma zərər deyil. Amma bu mənim işimdir. Və bu şərəfli bir peşədir. Bu müəllimlik... Öhdəsindən də gəlmək üçün... Bəli, çox çətindir. Bizim müəllimlərimiz də oradan hamısı çox əziyyət çəkirlər. Mən yeni bizim gələn tələbələrə, cavanlara tövsiyə eləyirəm ki, bizə baxsınlar. Bax, bugün mən Arif Babayevin necə hörmətini saxlayıramsa, necə onun yanındayamsa, bugün də mən Arif müəllimin mənə öyrətdiklərini, o diqqətini mən itirmirəm. Baxmayaraq ki, mən artıq 20 ilə yaxında Arif müəllimdən çiğin-çiğinə müəllim kimi çalışıram. Amma nə olsun? Arif müəllim müəllimimiz olub, çox əziyyət çəkibdir. Yəni, belələri də var, təbii ki, bütün həyatda var belə insanlar. Var, yəni ümumiyyətlə, bu sahəni nəzərdə tutdum. Bu sahədə də laf çoxdur, Mikayl. Görməsəydim, duymasaydım, bunu söyləməzdim. Uşaqlar özləri də şahiddilər bəzi şeylərdə. Görürlər ki, sonra öz aramızda söhbətlərimiz olur. Mən bilirsən, səmimi insanam. Bilirsən ki, mən gəldi deyirəm. Yəni, düzünü deyirəm, mən xalqımın qarşısında həmişə alnı açıq bir insanam. Var olur. Ona görə də xalqımız tərəfindən həmişə mənə hörmət görmüşəm. Bəli, böyük sevgi var sizə təbii. Bax, belə olmaq lazımdır. Necə varsa, mən evimdə də necə eləyəmsə həyatda, həyatda da eləyəm. Bax, efirdə də mən bu cür nəyəm. Sinifdə də özləri bilirlər. Mən burada nəyəsə yalan danışsam. Estağfurullah. Onlar bir tələbə kimi müəllimlərinə o qədər hörmətləri olmaz. Amma onlar da bilir ki, əsl mən necə deyirəmsə, hər yerdə mən düzünü xoşlayıram. Təbii ki, belə insanlar var, o da insanı, deyirsən, ağıldır idarə eləyən. İnsanın ağılı ki, bir balaca getdi o tərəfə, bu tərəfə, o vücə özünü... Və yayınacaq, bəli. Kim də nə eləyirsə, özünü eləyir. Özünü eləyir. Necə deyərlər, ustadına kən baxanın gözlərinə qan damar. Amma təbii ki, onlar da mənim tələbələrimdir. Mən onlara rəhmətini istəyirəm. Yox, mən söylədim, istisnalar var təbii ki. Növbəti bir ifanı dinləyə bilərik, amma sizin məsləhətinizdə. Nərmin Adgözü olamadan bir gözəl repertuar düzətmişik. Nə gözəl. Nərmin də öz istedadını göstərsin. Buyur, Nərmin. Nərmin, ala orada takarsın. Sürse
sevenler mezgen, zahmet hüner beten. Sülh sevenler mezgen, zahmet hüner beten. Sana koştum nağmemi, benim Azerbaycanım. Şerefim, şöhretim, şanım. Sevirem canım, ben seni gülüren o kadarı. Sevirem canım, ben seni gülüren o kadarı. Eylerim ufada.
Bildiler ki isteyirem ben senin Leyla kadar Seydalan sabrına döz sen yan bu gam Esra aşık da yola Esra da yola Könüm düştü diyar Bir kehliğin sorağına Könüm düştü diyar Aman bir kehliğin sorağına Ben yalvardım Respublikanın Emekler Aksi Cabir Abdullayev bugün akşamdan akşama Mikayla programında yenə öz tələbələrinə təşrif buyurub. Təbii ki, hər biriniz hoş gəlmişsiniz, tələbələr, səfa gətirmişsiniz. Burada tanıdığım, artıq tanış olduğum tələbələr var ki, biraz bundan öncə də, yəni reklamlardan öncə Nərminin
yine ifası səsləndi. Hansı ki ötən verişdə də Nərmin haqqında o xoş sözlər tamaşaçılarımız yazdılar, bəyəndilər. Mən hər dəfə söyləyirəm və ötən verişlərdə də mən bunu demişəm dəfələrlə ki, istər səhər, günorta, axşam efirdə ol, ifa elə. Əgər səni tamaşaçı qəbul edə bilmirsə, sevə bilməyəcəksə, istəyirsən 24 saat efirdə ol. Mümkünsüzdür. Bu qeyri-mümkündür. Amma maşallah, Nərmini qəbul edib tamaşaçılar. Onun ötən verilişdən mən o gələn SMS-ləri nəzər yetirirəm ki, bizim efirimiz bitəndən sonra bütün SMS-ləri oxumaq zatən mümkün deyil efir zamanı. Çünki o saata sığmaz. Bizim hər efir bir 10 min, 12 mindən çox SMS-lər gəlir. Amma mən hər efirdən sonra bacardığım qədər SMS-lərə nəzər getirirəm. Əlişi də vurguladım ki, Əlişi tanıyıram mən. Mənim proqramımda, yəni digər verilişdə, o şovda olub. Eyni zamanda Sadiq ötən veriliş elə gözəl ifa etdi ki, onsuz da bugün yenə Sadiqin o ifalarını eşidəcəyi. Bu gözəl balamız dünyadakı, mən boş yerə demədim. Özdə, o bizim dünyamızdır. Bəli, dünyamızdır. Valla. Mən bilə dünya, yəni, dünya adında elə bir populyar biri yoxdur. Dünya. Sən İnşallah mən hər birinə mükəmmel, çox sağ ol, gözəl suallar verirsən və tələbələr haqqında geniş, belə ətraflı məlumat verirsən tamaşaçılara. Çox sağ ol, yəni həqiqətən də öz sənətin peşəkarı kimi sən bunu qiymətləndirirsən. Amma mənim tövbəm, məsləhətim həməşə tələbələrimdən odur ki, əgər mənim sinifimdəsinizsə, buradan yaxşı oxumalısınız. Əlbəttə. Nəyi oxuyursunuz, oxuyun, hara qədər səsiniz gedirsə, hara qədər bacarırsınızsa o qədər oxuyun. Yəni, imkan hara qədər. Yəni, çıxıb efirdə ondan artığını eləmək, artıq biraz səni arxıya atır. Çünki hər o ataların bir misalı var, edir, nəyini ayağına görə uzanır. Bəli, bəli, ayağını yorağına görə uzanır. Bəli, ona görə bu sənətdə də belə bir şey var. Yəni, o qədər incəlik var ki, mən 2 dənə repertuar oxudum, mən onun heç birini məşq eləməmişəm. Yəni, özümdən deyirəm. Aydın. Yəni, burada bilmirdilər. Çünki mən həmişə efirlərə gedəndə mükəllə, çalışıram ki, tələbələrimə üstünlük verim. Çünki xalqımız məni neçə illərdə işidirlər. İndi pis yaxşı həmişə çalışmışıq ki, insanların zövqünə uyğun, qəlbinə uyğun repertuarlar oxuyaq. Yəni, pis yaxşı xalqımız bizi qəbul edib. Amma mənim də çalışdığım odur ki, həqiqətən bunlar da özlərini göstərsinlər. Və tələbələr də mən sizi daha yaxşı anladım və tamaşaçılar da bilirlər ki, məsələn, bu tələbələr harada olursa olsun, orada onların çıxışı zamanı nəzərdə tuturam ki, mütləq şəkildə söyləyəcəklər ki, sən kimi tələbəsən? Sən kimdən dərs götürürsən? Çox böyük məsuliyyətdir bu. Əlbəttə məsuliyyətdir. Ona görə də bax, sizin tövsiyəniz də tam dolun şəkildə yeri yerindədir. Bugün Fidan və Aydan bacıları. Yaxında qısırı oxşarlıqları da var. Var, var. Və bugün duet şəklində ifa eləyəcəksiniz də siz. Gözəl bir mahnı Xudayar təsnifini ifa eləyəcəksiniz. Xudayar təsnifi. Orada da Şahnaz muğamını sanki elə bir əsr o kulminasiya nöqtəsində o da təqdim olunacaq. Yəni, inşallah tamaşaçılar da baxıdır. Deyəcəyin nəsə var, buyur. Mikail bəy, sizə təşəkkür edirik ki, bizi dəvət etmişsiniz. Bizi izləyən tamaşaçıları salamlayırıq. Ustadımıza öz təşəkkürümüzü bildiririk ki, bizim üçün əlindən gələn ən yaxşısını eləyir. Həm universitetdə, həm efirlərdə. Çox sağ olun deyirik ustadımıza. Var olsun. Və buyurun, buyurun. Hazırda Xudayar təsnifi və orada söyləndiyi kimi gözəl bir kompozisiya. Bəli, kompozisiya. Çox gözəl. Thank you.
gönüller celbeden bu hoş manzara şövkümü artırdı şeyle gezerle gönüller celbeden bu hoş manzara şövkümü artırdı şeyle gezerle çaktılca vatanım elim nezere tabiyette Mükemmelsiniz. Maşallah. Mükemmel. Bəli. Aydan ve Fidan bacıları. Bu da bir tarixdir. Bəli, bəli, bəli. Və hətta bizim rejissorda pult arxasında əyləşən dostlarımız da söyləyirlər ki, doğrudan mükemmeldir. Baxın, onların... Sanki mənə Gülyaz xanımla, Gülyanaq bacılarını xatırlatdılar. Bəli, bəli, bəli. Hə, yani, həqiqətən də onları da salamlayırıq. Onlar da çox gözəl. Xalqımız tərəfindən sevinirlər. Əlbəttə ki, bu yaxınlarda ya. Bir el şənliyində görüşdüm və belə deyək də, istər efirlərdə, istər el şənliklərində yəni, o qədər peşəkar ifa edirlər onlar ki... Onlar o qədər o... hər tərəfli, mən həmişə Gülyanağa da deyirdim. Deyirəm, Gülyanağ, sən doğrudan da elə bir ifaçısan ki, yəni sənin oxuya bilmədiyin belə bir şey yoxdur. Hansı janrda desən... Bəli, mahnı janrı da... Mən bax, tələbələrimi də bax, elə görmək istəyirəm hamısını. Həmişə deyirəm ki, yəni, hər tərəfli, indi ola bilər ki, hər sahədə o qədər də mükəmməl ola bilməz. Amma düzdür, birinci məsələn biz muğam, xalmanları, amma onun heç bir ziyanı yoxdur bizə. Qızıl ortanı tutmaq hə. Lazımdır da, qızıl elə, orta deyirlər. Bir gözəl misal var, mən onu bir yaxınlarda işmişəm, deyir o qədər şirin olma ki, səni udarlar. Aha. Hə, deyir o qədər də ac olma ki, səni atarlar. Yəni, o dediniz, o ortada olmaq qızıl lazımdır. Orta. Hə, qızıl ortada olmaq lazımdır ki, doğrudan da həyatımız belədir. Yəni, bəlkə də bu, siz dediyinizə görə mən dedim. Yəni, yox, o, hə. Amma həqiqətən. Çox yəni, böyük məna var orada. Çox yəni, böyük hə. Bir məna var. Bəli, o ki, mən də buradan Xamis Ağzıyev özümü tutub deyim, çox şirin olma, udarlar səni. Yəni, çox şirin oğlandı o. Bəli, davam edirik. Növbəti bir ifanı Sadiq dostumuzu hə, dinləyək.
naçar göder. Kim sevmese öz yurduna bu dünyadan naçar gideyim. Ne elde bir yer nişan koyar, ne kalp alır saçar gider. Açar gider, yelkenini açar gider. Yağış yağar bağlar ister, yelkenini açar gider, yelkenini açar gider. Gözüm göy çamalar ister. Fasıllar görüşüyor duygularımdan, elin hem kışıyam hem yazıyam. Aman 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 aman.
Çevirem, derdinden ölürem. Gel kara gözlüm, gel. Seni ben çevirem, derdinden ölürem. Gel şirin sözüm, gel. Seni ben çevirem, derdinden ölürem. Sevirem, derdimden ölürem, gel şirin sözüm gel. Oh,
Sen ben sevirem, derdinden dönmem. Gel meleğim, gel, gel. Sen ben sevirem, derdinden ölürüm. Gel şiirin söylem, gel. Sen ben sevirem. Sevirem, derdimden ölürüm. Gel kara gözlüm, gel, gel. Seni ben sevirem, derdimden ölürüm. Gel şiirim, sözlüm. Teşekkürler Zabir Bey'im, teşekkürler. Duydum ki gözlerim değreş sözlerim, beni gören anda. Teşekkürler, minnettarım. Öz adımdan şəxsən söyləyirəm. Çünki, dəyərli tamaşaçılar, bu mahnını Cabir mənim hər dəfə gələndə əslində illər öncə idi. Bu mahnını mən bir ad günü verişi var idi. O verişdə Cabir müəllim ifa elədi və ondan sonra avtomobilimdə o zamandan bu günə qədər hələ də o mahnı yazdırdım. Qulaq astım mütəmadi, mütəmadi və orada Cabir müəllim, Allah avazınıza qüvvət versin. Sevgini bir çox mahnılarda sevgi sözləri var, bir çox mahnılarda o poeziya var ki, amma siz bu poeziyanı, bu sözləri öz avazınızla, o bəstəklə, o cür necə çatdırırsınızsa, birbaşa insan sevgini yaşayır. Çox sağ olun, mən onu da qeyd edəyim ki, hörmətli tamaşaçılar, həqiqətən bu mahnını sizə görə ifa elədim. Yəni, bəlkə də yerinə düşdü, düşmədi. Yox, elə tam yerinə düşdü. Bu necə olun, bu mahnının yaranmağı? Mən həmişə, Mikail, dostlarım həmişə mənə deyirdi ki, dedilər, sən niyə belə lirik mahnıları oxumursan? Mən də deyirim ki, valla, mən oxuyuram əslində. Yəni, bu mahnılar məndə alınır. Amma belə biraz muğam janrı, biraz belə. Amma sonra gördüm ki, yəni, nə qədər lazım imiş bu. Yəni, mən bunu oxuyandan sonra siz başda olmağına nə qədər insanlar mənə dedi ki, nə gözəl mahnıdır, yaxşı oxumusunuz. Yəni, efir vasitəsilə mən Nazim, Hacı Nazimə öz minnətdarım. Hacı Nazim, bəli, salamlayıram buradan. Sözlərdə Altay müəllimə məxsusdur. Təbii ki, belə mahnılar da ifa eləmək lazımdır. Əlbəttə. Çünki bayaq da o haqda danışdıq ki, yəni ki, xanəndə ümumiyyətlə tək muğamla fərqlənməlidir, kivayətlənməməlidir. Təbii ki, hər tərəfli bir musiqiçi, hər tərəfli bir müğənni, bir xanəndə yetişmək lazımdır ki, yəni heç nəyə yox deməyəsən. Bəli, heç nəyə yoxdur. Çünki insanların zövqləri... Müxtəlif zövqlər var da, gərəkir ki, bəli. Ona görə elə siz sağ olun ki, bu mahnı yadımıza saldı, sizə görə ifa edin. Mən təşəkkürümü bildirirəm, elə tamaşaçılar adından da. Və əslində, bu mahnı o qədər, belə deyək də, gözəl bir mahnıdır ki, mən aparıcılıq etdiyim ey şənliklərində öncədən, əgər nəzərdə tutulmayan bir mahnı yoxdursa, ki, bəylə gəlinin, əgər xüsusi bir nəzərdə tutmayıblarsa, mütləq şəkildə mən söyləyirəm ki, məsələn, bu tortu kəsəndən sonra və yaxud da içəri daxil olub şərbət şəlaləsindən sonra, bax, bu mahnını görmək gözəl bir mahnıdır. Təbii ki, Mikail, o da sizin musiqiyə yanaşmağınızdan və zövqünüzdən rəli gəlir. Siz axı tarsalan olmuşsunuz. Bəli, bəli. Təbii ki, bu aparıcılıq özü də bir çətin bir peşədir. Çünki həqiqətən burada da çox məsuliyyətlidir. Hər dəfə başqa-başqa qonaqlar gəlir, başqa-başqa xasiyyətdə insanlar gəlir və elə o ifaçılar var ki, heç sizin ürəyinizcə deyil. Amma özünüzdən asılı olmayan... Hərdən olur, istisnalar var təbii ki. Amma düzünü danışmaq lazımdır, əslində. Bir də görürsən ki, məsələn, oxumaq istəyir. İndi fonoqram yazdığı mahnılar, indi bilmirəm orada hansı bir oyunlar var ki, kompüter vasitəsilə. Qulaq asırsan, deyirsən ki, vallahi, indi oxuyur da, oxuyur. Gəlirsən, deyir, burada mən canlı oxumaq istəyirəm, bizdə canlı ansambl olur. İlahi, ilahi, o oxuyub mahnını bitirənə qədər mən bitirəm. Və kameraman dostlarımıza da tapışıram ki, məni göstərməyin. Çünki siz vurguladınız, nəinki, mən buradan Fikrət Manafov, dəyəri müəllimi salamlamaq istəyirəm. 8 aylı Qaraqarayevada musiqi məktəbində mən tar üzrə təhsilim olub. Daha sonra İncəsənət Universitetində, daha sonra digər, yəni, magistratura, o
müəllimlər ki mənə baxır, o müəllimlər mənə qınıya bilərlər. Elədir. Qınıyarlar ki, sən necə bunu dəvət elədin, amma hərdən belə deyə bizi də alladırlar da. Valla, o yazdırdığı o aranjman elətdirirlər, müəyyən kompüterdə səslər amma var ki... Amma bir söz deyim, üzr istəyirəm, tamaşaçılarımızın da zövq var, ha? Tamaşaçıları da allatmaq mümkün deyil. Çünki xalqımız həmişə dəyərli sənətkarlara qiymət veriblər, yaxşı sənətkarlara. O müvəqqəti olan hansı ki o biznes sahəsi deyilmi bu sənətdə? Yəni öndə biznesi tuturlarsa bəzən. Bəzən deyirlər ki, show biznes zad var, belə bir söz var. Yəni o söz biraz mənə belə nəsə bir cür gəlir. Əslində o sözü biraz ucuzlaşdırdılar. Yəni şovdan... Şovunu biznesə çevirib, yəni şovdan pul da qazanmaq olar, amma səliqəli formada, səliqəli, səhmanla. Yəni, xalqımız, inanın ki, belə musiqiləri daha çox sevirlər. Mən insanlar arasında, mənə həmişə deyirlər, deyirlər ki, valla o qədər böyük zövq aldıq. Yəni, bu günlərim doğrudan da sizin çiyninizdə çox ağır yük var. Təbii ki, sizin o çağırdığınız qonaqlardan, özünüzün zövqündən, burada bədahətən, məsələn, elə bir şey olub ki, siz özünüz mənlə xahiş eləmişsiniz ki, bəlkə bunu ifa eləyəsiniz. Bəli, bəli, bəli. Bu çox vacib məsələdir. Çünki xalqın istəyini yerinə yetmək lazımdır. Yəni, xalqımız Azərbaycan xalqı. Çox istedadlı xalqdır. Otururlar evdə, inanın ki, biz haradasa nəsə bir səhv eləsək, onu da onlar çıxa bilirlər. Birə bir detal və bütün xırdalıqlara qədər valla mənə söyləyiblər və Cabir müəllimlə mən ilk görüşəndə veriş başlamadan öncə söylədim ki Cabir müəllim, dünən düz səhərə qədər biz yol gəldik buradan İlham Xan Hüseynoğlu salamlamasıdır biz Astara rayonundan, Elşənliklindən gəlirdik və yol boyu müəyyən sənətkarlar var ki onlar haqqında danışırdı mənfi danışdıqlarımız da oldu amma haqqına dedik. Amma sizə də mən söyləmək istədim ki, yəni siz gələrkən, mən dünənləri dəfələrlə vurguladım ki, bizim zaten tanışdığımız illər öncəyə, illərə söykənir və bir hadisə ilə bağlı biz tanış olduq və bir-birimizi daha yaxşı tanıdıq və bir insan olaraq mən sizi sevdim, zaten sənətinizi sevirdim, ifanızı sevirdim və Allah sizləri var eləsin ki, tələbələrinizə onu aşılayırsınız ki, vəhdət təşkil etməlidir həm şəxsiyyət, həm də sənətkar. Mən həmişə deyirəm, deyirəm ki, heç vaxtı yalandan heç kimin üzünə gülməyin. Çünki o sizi uçuruma apara bilər, o xasiyyət. Və sizə gülənə də allanmayın. Allanmayın. Sizə yalandan o vəd verənə də allanmayın. Həmişə düzlüyə qiymət verin. Əstəğfurullah, yəni ideal bir insan yoxdur həyatda. Deyək ki, hər bir insanda mənim özümdə də çatışmayan hansısa bir cəhətim ola bilər. Amma baxır elə bir, birinci vətəni sevmək lazımdır, vətənimizi sevməliyik. Çünki vətənimiz artıq töydür. Bizim... Ən böyük arzumuz, elə fürsətdən istifadə edib demək istəyirəm ki, ən böyük hamımızın arzumuz oydu ki, Qarabağ torpağımız azad olunsun. Bəli, hər kəsin arzusu. Hər birimizin, çünki hər bir Azərbaycanlı, baxmayaraq ki, Mikail qardaşımız da Qarabağda dünya göz açıb, yəni Qubadlı torpağındandır. Biz də, amma elə deyil, bütün Azərbaycan sevindi və ona görə də biz, Ali baş komandanımız başda olmaqla, Allah ona güc versin, Allah onu başımızın üstündən əski eləməsin. Tüm şəhidlərin ruhu qarşısında baş əyirik. Allah qazilərimizə can sağlığı versin. Mən şəhid ailələrinin, anaların əlindən öpürəm. Görün bizə nə boyda, bu günlərin biz bu studiyada çox ürəkliyik. Əlbəttə. Qabaq bizdə o ürəyimiz yox idi, yəni... Yox, onu yaxşı vurguladınız ki, yox, ümumiyyətlə, kimdən, yəni, sənətdə olanlardan və yaxud da kimisə dilləndirəndə ən ümdə arzusu, məsələn, bir bayramlar olurdu yeni il gələndə və yaxud da Novruz bayramında söyləyirdilər ki, arzunuz nədir? İlk öncə arzu olurdu ki, gün olsun ki, Qarabağımız azad olsun, o bölgələrimiz işğaldan azad olsun. Mənim də arzum olur ki, indi tələbələrimə düz olsunlar və insanlığa qiymət versinlər, bir-birinə yaxın olsunlar, mehriban olsunlar, böyüyün kiçin yerin bilsinlər, evdə valideynlərinə hürmət eləsinlər. Ən əsas da siz onu yaxşı vurguladınız ki, onların üzrünə yalandan gülənlərə və onlara... Mən çünki o şeyləri qəbul edəmirəm. Yox, bilirəm mən. Kimsə sizə nə isə dəfələrlə deyirsə, demək ki, burada bir şübhə var, demək ki, burada bir yalan var
Valla, elə mənim özümü də anladılar. Bizim rejissorumuz mənə gələndə dəfələrlə deyirdi, Vandamı oxşuyursan, sonradan bildim ki, o mənə anladırmış. Vanda ona mənim isə uyğunluğum yox imiş. Bax, belə bir yalanlar da olur. Bəli, davam edəcəyik. Növbəti bir ifanı dinləyəcəyik. Təbii ki, Zabir müəllim hansı tələbəsinə söz verəcəksə, həmin tələbəni dinləyək. Kim rəhlidir? Kim oxumaq istəyir? Kim oxumaq istəyir? Bax, azad seçim. Zabir müəllim yaxşı vurğuladı. Dəsən Əliş Yaman oxumağa həvəsi var. Bəlkə bir, olar mı bir təklif edim, əgər uyğun olarsa, bir duet edək. Bir bəy, bir xanım duet şəkilində olar mı? Olar. Ekspromt. Nərmin eləyə bilərik? Olar. Sən gəl, Nərmin. Əliş, göğü gülürsən, belə, gəl, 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 Əliş, gəl. Nərmin, buyurun tam mərkəzə. Ne bana, ne bana, ne bana.
Teşekkürler, bəli, teşekkürler. Bu məqamda mən istəyirəm dəyərli sponsorlarımız haqqında yenə məlumat verəm ki, Oyal, Oyal bizim balaları hər zaman düşünür və əsasən ibtidai sinifdə oxuyan balalarımız üçün bax bu cür su qabları hazırlanıb ki, Oyal tərəfindən üzərində Azərbaycan cizgi filmlərinin obrazları əks olunub ki, qoy bizim balalarımız əcnəbi cizgi filmləri deyil, öz milli cizgi filmlərimizin obrazlarını daha yaxşı tanısınlar və eyni zamanda açılıb bağlanmağı çox rahatdır ki, tənəffüs zamanı bizim balalarımız rahatlıqla Oyalın təqdim etdiyi su qablarından istifadə edə bilsinlər və qələm qabları, üzür dayanıqlı qələm qabları var ki, masa üzərinə rahatlıqla qoyula bilər bizim balalarımızın rahatlığı üçün. Əlindən gələni edir Oyal. Oyala təşəkkürlər və burada mən karandaşları görürəm. Mən karandaşları xüsusilə vurğulamaq istəyirəm ki, baxın, üzərində Azərbaycanın xəritəsi eyni zamanda Xarı Bülbülün şəkli əks olunub ki, hər dəfə bizim balalar rəsim çəkərkən, dərs hazırlayarkən həm Azərbaycanımız haqqında, həm də Xarı Bülbül Şuşamız haqqında geniş məlumatlı olsunlar və bu karandaşları o qədər keyfiyyətlidir ki, bir mövsüm bir qutusunu almaqla bir mövsüm istifadə edə bilərlər. Çox keyfiyyətlidir. Təşəkkürlərimizi bildiririk Oyala və digər təşəkkürümü bildirirəm DSP-yə. Bəli, DSP bir dünya brendidir ki, elektrik məişət avadanlıq içərisində bir nömrədir və bugün DSP-nin Azərbaycanda paytaxtımız Bakı şəhərində Sədarət Ticarət Mərkəzi Şirniyyat Bazarı sıra 19-un girişi mağaza 162-163 ünvanında əldə edə bilərsiniz. Sizə təqdim olunan DSP elektrik məişət avadanlığının hər birinə zəmanət də var, eyni zamanda yüksək keyfiyyətdədir. 070-777-0303 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlərimiz bu qədər. Hazırda reklam fasiləsinə ayrılacaq, amma reklamlara keçmədən öncə vəd verib reklamlara keçid alacaq ki, reklamlardan dərhal sonra Aydan və Fidan bacılarından növbəti bir ifanı eşidək. Reklam.
aşkın panahına de. Aydan ve Fidan, mikrofonun birini verin. Demek siz okuyup mahnını yekunlaştırana kadar, indi muğam hissəsini söyləmirəm, ama yani mahnının özünü dünyada sizden beraber ifa edirdi. Ben de ona kulak yoldaşı olmuştum, eşidirdim ve söyledim ki bir dedim yani ezber bilir de bu mahnını. Yani kulak astım gördüm tam bu mahnını ezber bilir. Onun o yeri var idi. Üç evin o yerini bir başka oxu görək. Ben... Başka indi özünə uyğun olan. O yerini elə. Həmin mahnını. Nay, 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 nay. Oradan el, gör necə uyğun. Ne kadar özü de bak elə özünü aparmağa ne kadar böyle 11 yaşı var. Allah bütün balaları saxlasın. Amin. Ve ne kadar inşallah dünya balamız hələ bunu gözəl. Bəli, bəli, bəli. Ümumiyyətcə tələbələrin hamısına bax. Deməli bir balaca o bilmirəm onu tamaşaçılar hiss eləyirlər, eləmirlər.
hamısı ifa eləyəndə də Tehran'da tönüllər mənim üzümə baxırlar. Yox, əlbəttə, özü də biraz da ülkəy baxışlarına baxırlar ki, ay aman, mən də arada deyirəm ki, o tərəfə baxın. Yəni Bəli, buyurun. Mən də deyirəm ki, yəni bu mənə baxmayın. Yenə də bu təbiilik var burada. Bilirsiniz, sinifdə də belədilər. Görsən oxuyurlar, olur da bir dən canlı ifadır. Yəni burada hər bir şey ola bilər. Əlbəttə. Səs də qaça bilər, sözü səhv də deyə bilər. Yəni ona heç vaxt siz qapılmayın, nə də ki özünüzü narahat hiss eləməyin. Çünki bu canlı ifadır. Bu fonoqram deyil ki, elə orada əzbəriyib oxuyub gəlib burada oxuyasan. Bu canlı ifada hər şey ola bilər. Vallahi. Aparıcılar belədir ki, birdən bunlarda da olur. Yox, məsələn, o qədər olur ki, hərdən elementar bir sözü olur. Gəlirsən cümləni birləşdirəsən, o söz yaddan çıxır. Elədir. O söz yaddan çıxır, hər yada sala bilmirsən. O ki, iş qutarır, gedirsən, avtomobildə birdən yada düşürürsən, nəyə lazımdır, orada lazımdır. Burada ustalıq lazımdır, necə? Mən bizim karife müğənnilərdən olub hansısa, səhniyə çıxıb oxuyub mahnını. İkinci kupletində mahnı bunu yadından çıxıb. Yadından çıxanda və orada ağlayıb, yəni heç kim də onu başa düşməyib. Güya kövrəldi. Yəni o da böyük bir profesionallıq, bir nə bilim, nə deyim mən ona. Nə gözəl. Hə, yəni belə şeylərdə peşəkarlıqdır, həqiqətən. Mən bunu bilmirəm. Dəfələrlə olur ki, mən şeir demişəm, məsələn, 4-cü, 5-ci bəndi yadından çıxıb, indən belə hönkür-hönkür ağlayım mən. Hə, müsələ ağlamaq lazımdır. Vəziyyətdən çıxmaq üçün. Yox, sözümü ona görə deyirəm ki, yəni burada canlı səhnədir, burada hər bir şey. Mən illərin təcrübəsi var, artıq mən 43 ildən çoxdur ki, səhnədəyəm. Bugün mənim özümdə də olur o müəyyən, görürsən. Onun üçün yəni heç vaxt narahat olmayın. Təbii ki, imtihan verirsiniz burada, xalqımızın qarşısında imtihan verirsiniz. Və bu imtihanı da bizə yaradan bu kanalın rəhbərliyi başda olmağına, bizim Mikail müəllimə, Xamis qardaşıma, bütün komandaya, burada bizim operatorda çalışan qardaşlarımız var. Onlar arxa planda qalıblar, bütün heyət. Yəni görün, nə qədər bu insanlar bizim əziyyətimizi çəkirlər burada. Həqiqətən, mən eşq olsun sizə deyirəm. Həqiqətən, siz arxa planda qalırsınız. Cabir müəllim, təşəkkürlər və qalan zamanı siz təbii ki, proqrama uyğun olaraq, İndi mən sizlərlə sağollaşacağım, amma bu verilişimizin yekunu deyil, o demək deyil. Çünki mən istəyirəm sonda sizdən komanda şəklində bir ifa səslənsin. Öncə mən təşəkkürümü bildirmək istəyirəm sizə. Belə bir söz də var da, bugün məsələləri daha çox çəkdik. Onu mən vurgulayacağım ki, əslində Cabir Abdullayevlə Mikail Gülədinoğlunun onsuz da bağlılığı var və bu bağlılığından da biri odur ki, dekabr ayının 5-i Mikail Gülədinoğlu, dekabr ayının 10-u Cabir Abdullayev. Özü ikimiz də Oxatan və ilimiz də At. Biz çaparıq. Odur ki, Allah sizi var eləsin. Sağ olun. Ona görə də bir-birimizi başa düşürük. Ad gününüz mübarək olsun, söyləyirəm. Gec də olsa, amma belə deyək də, bu ay bizim ayımızdır. Hansı gün təbriklər olsa, qəbuldur. Mən də sizə öz təşəkkürümü bildirirəm ki, həqiqətən burada xalqımızın qarşısında biz hər verilişdə imtihan veririk. Bu fürsəti bizə yaratdığınıza görə mən sizə Allahdan can sağlam və verilişiniz həmişə baxımlı olsun. Mən sizə təşəkkürümü bildirirəm və bugün tələbələrinizdən yenə gəldiniz, təşrif buyurdunuz. Zatən mən vurguladım ki, Sadiq də, Nərmin də ötən verilişimizdə qonaq olmuşdular, artıq onların avazları, ifaları bəlli idi axşamdan axşama Mikailə tamaşaçılarına. Mən təşəkkürümü bildirirəm. Nərmin, çox sağ ol. Sadiq, çox sağ olun, var olun əzizlərim. Qapımız, evimiz. Mən hər dəfə söyləyirəm ki, bura mənim evimdir, bura bir otaqdır və bu evə də gələnlər mənim qonağımdır. Hər biriniz xoş gəlmişsiniz, bir daha xoş gəlmişsiniz, səfa gətirmişsiniz, Nərmin də, Sadiq də və iki dəfə idi ki, bacılar, Aydan da, Fidan da qonağımız olurdu və çox gözəl, mükəmməl bir ifa təqdim etdilər. Zatən bu belə də olmalı idi, çünki Cabir Abdullayev məktəbinə keçmişdilər, onlarda böyük məsuliyyət var. Son beşiyimiz. Və amma dünya bugün dünyalar bəxş elədi. İnşallah mən bu dünyanı Allahın köməkliyinə bütün xalqımıza tanıdacam bu dünya balamızı. İnşallah. Bütün tələbələrimi. Allah saxlasın. Əliş də onun kimi. Hamıza uğurlar arzulayıram. Təbii ki. Maşallah. Əliş də biz müəyyən proqramlarda, tədbirlərdə görüşürük və bugün də
İlk dəfə idi MTV-də. Nəsə bir qüsurumuz da olsa tamaşaçılardan üzr istəyirik bəri başdan. Yəni ki, olur da canlı səhnədir, burada səs də xırıldaya bilər. Yəni bu xalqımız... Amma əsas odur ki, o qüsurla bağlı, əstəfurullah, yəni qüsur yoxdur. Amma əsas odur ki, sizdən bugün o məsələni öyrəndim ki, söylədiniz ki, bir nəfərdə, yəni sənətkarlardan biri yadından çıxıb var başlayıb yadından ağlamağa. Yadından çıxıb ya ağlayıb. Bəli, bundan sonra şeir yadından alqışlayıblar onu. Qəti qorxusu yoxdur. Yani, gördünüz ki, ağlayıram bilin şeir yadından çıxıb. Bəli, təşəkkürümü bildirirəm sizin hər birinizə. Var olun və buyurun səhnə sizin. Dəyərli tamaşaçılar, mən sizlərlə sağollaşıram. Sağ olun, salamat qalın. Gözəl ifalarla yekun vururuq proqramımıza. Buyurun. Məktəblə ləvazimatlarının DSP Elektroniksin sponsorluğuyla axşamdan axşama bitdi.